Türkiye'nin Adana şehrinde 3 yaşlı balaca Mehmet Ali Biçen ailesini ölümden xilas edib. Qala TV Türk mediasına istinadən xəbər verir ki, 5 nəfərlik ailənin yaşadığı evdə baş verən yanğın zamanı balaca uşaq yuxudan oyanaraq anasına xəbər verib və bununla bütün ailənin sağ qalmasına səbəb olub. Yanğın zamanı şahidlərin mobil telefonuyla çəkilən görüntüləri təqdim edirik. Bakıda 4 nəfər dəm qazından zəhərlənib. Qala TV reporta istinadən xəbər verir ki, hadisə Binəqədi rayonunda qeydə alınıb. 1972-ci il təvəllüdlü Qədimova xanım Mayıl qızı, 1995-ci il təvəllüdlü Hidayətov Zehran Müşfiqoğlu, 1998-ci il təvəllüdlü Bəhrəmli Aytac Mirqabil qızı və onun 2 yaşlı övladı yaşadıqları evdə dəm qazından zəhərləniblər. Zərər çəkənlər təcili tibbi yardımın köməkliyi ilə xəstəxanaya çatdırılıblar. Hadisənin təfərrüatı araşdırılır.